Dostlar, 3 otaq. 3 otaq. 2 salatın içində. Sənətdəki kupça. Sənət kupça. 2 salatın içində 3 otaqlı evdir. Həyətində də 3-4 maşın rahat yerləşir. Kupçalı, kupçalı. 3 otaqlı evdir. Su, işıq, qaz daimidir. Kombi sistem var. Magistral yolla da arası 400 metrdir. Çox super evdir. Evdə də son tamamlanma işləri gedir. Sənət dediyim kimi kupçadır. Balkonlu evdir dostlar. Baxın. Balkon. Koridor. Hamam, tuvalet. Burada bir yataq otağı. Burada iki yataq otağı. Bura mətbəx. Mətbəxdən balkona çıxmaq olur. Evdə iki yataq otağı, bir zal var. Ümumilikdə üç otaqlı evdir. Burada evin zalıdır dostlar. Ev yerləşir Zabrat Məhəmməd yolunda. Sənədi kupçadır. Sənəd kupça. İki sotun içində. Magistral yolla da arası 400 metrdir. Qiyməti 70 min manatdır. Real alıcıya qiymətləndirim olunacaq dostlar.